ARB kanalında eşittiğiniz anonsları səsləndirən faydalı saatin bugünkü qonağı Paşa Abdullah. Mühəndidən faydalı məsləhətlər. Nə də pis bir şey olsa elə heç eyb yox deyib keçmək lazımdır. Pozitiv olmaq lazımdır. Dağ çəksə də qəlbimə heç eyb yox. Aparıcılara da buradan deyirəm, yəni özünüzü gözləyin də. Baş sponsor Zeytun Bağları. Əsas sponsor Ice Med Klinikası. Sponsorlar Badamlı və Azərduz.